şəhər var bu şəhərdə. Şəhər şəhərdən içəri. Ruhumuzun keçid qapısı. Ruhumuz ondan içəri. Bir şəhər var bu şəhərdə. Dar dolan boş küçələri minilliklərin saxlanc yeri. Hər küncü tarix danışan. Hər döngəsi keçmişə qapı açan. Biz də gəldik, gəldik ki, bu şəhərin sinəsində kök salan abidələrimizdən danışaq. Hər daşında, cığırında minillərin sözü, söhbəti yatan İçəri şəhərin neçə yaşı var? Tarixi məlumatlar İçəri şəhərin yaşının eramızdan əvvəllərə gedib çıxdığını göstərir. Hətta bəzi mənbələr İçəri şəhərin 4000 ildən artıq yaşı olduğunu söyləyir. Qədim İpək yolunun üstündə yerləşən bu şəhər əsrlərlə şərqlə qərb arasında mühüm körpü rolunu oynayıb. Dünyanın məşhur səyyahları Jenkinson, Marco Polo, Afanasi Nikitin, fransız yazıcısı Alexander Dumas'ın əlyazmalarında İçəri şəhər haqqında maraqlı məlumatlar qeyd edilib. El arasında qala və ya sadəcə qədim şəhər kimi tanınan İçəri şəhər açıq səma altında muzeyə bənziyir. İçəri şəhərdə yerləşən kervansarayların yanındayıq. Məndən sağda yerləşən tarixi kervansarayın adı Multani kervansarayıdır, hansı ki 14-cü əsrdə inşa edilmişdir və Pakistanda yerləşən Multani şəhərinin adı ilə əlaqəli olaraq bu kervansaraya Multani kervansarayı adı verilmişdir. Yəni Pakistandan gəlmiş tacirlər bu kervansarayda qalarmış. Məndən soldakı kervansaray isə 15-ci əsrdə inşa edilmiş Buxara kervansarayıdır. Buxara adı da Özbəkistanda yerləşən ən qədim şəhərlərdən birinin adı. Biri olan Buxara şəhərindən götürülmüşdür. Yəni Buxaradan gəlmiş tacirlər həmən bu Buxara kervansarayında qalıb istirahət edə bilərmişlər. Biz hal-hazırda 2 mərtəbəli kervansaraydayıq. Bu kervansarayın adından göründüyü kimi bu kervansarayın 2 mərtəbəsi var və 42 otağı vardır. Bu kervansaray 17-ci əsrdə inşa edilmişdir və Bakıya gələn tacirlərin rahat qalıb dincəlmələri üçün. Yəni o dövrlərdə kervansaraylar adətən mehmanxana tipli olardı. Kervansaraçılar buralarda əyləşərdilər və bəzi hallarda isə topdan satış əməliyyatlarını kervansaraylarda həyata keçirərdilər. Ümumiyyətlə, içəri şəhərdə bir deyil, bir neçə kervansaray var. Bu kervansaraylar da onu göstərir ki, Azərbaycanda, Bakıda ticarət nə qədər də inkişaf etmişdir. Tarixi qaynaqlara görə bizim eranın 1-ci əsrində artıq Bakı kiçik liman şəhəri kimi mövcud idi. 8-9-cu əsrlərdə isə İçəri şəhər sənətkarlıq və ticarət mərkəzi kimi geniş inkişaf etmişdi. Arxeoloji qazıntılar zamanı tapılan maddi sübutlar İçəri şəhərdə məskunlaşmanın Tunç dövründə başladığını söyləməyə əsas verir. 22 hektar ərazini əhatə edən Xəzər dənizi sahilindəki kiçik təpə üzərində amfiteatr şəklində inşa edilən şəhər hündürlüyü 8-10, eni 3,5 metr olan qala divarları ilə əhatə olunub. Zaman-zaman yadelli qəsibkarların, işğalçıların dağıdıcı hücumlarına məruz qalan İçəri şəhər öz taleyində ağır sınaqları çox yaşayıb. Burada müxtəlif dövrlərdə arxeoloji qazıntı işləri aparılmışdır və bu qazıntı işləri zamanı bir sıra maddi mədəniyyət nümunələri aşkarlanmışdır. Ümumiyyətlə, İçəri şəhər, şəhər içərisində şəhər anlamına gəlsə də, bu İçəri şəhər həm də şəhər üstündə bir şəhərdir. Bu da burada aparılan arxeoloji qazıntı işləri nəticəsində məlum olmuşdur. Ümumiyyətlə, İçəri şəhərin ilk arxeoloji qazıntı işləri 1920-ci ildə başladılmışdır və 20-ci ildən ta 2009-2010-cu illərə qədər müxtəlif ərazilərdə
qazıntılar aparılmışdır. Və bu qazıntılar nəticəsində ta qədim dövrlərdən orta əsr dövrlərinə qədər, yəni 18-17-ci əsrlərə qədər yüz minlərlə müxtəlif saxsı qablar, ev əşyaları tapılmışdır. Bəzi tarixçilər içəri şəhərin qala divarlarını dəmir qapı Dərbəndin qala divarları ilə müqayisə edərək onların oxşar arxitekturaya malik olduğunu söyləyiblər. Bakının 4 dənə qapısı var idi, girişi var idi. Hər girişin də öz adı var idi, öz bioqrafiyası var idi və demək olar ki, hər girişin də çox maraqlı bir əfsanə var idi. Biri, deməli, şərqə baxan o dəniz qapıları idi. İndi yoxdur, görmürük biz. Çünki oradan balaca lotkalarla nə isə yetimli olardı. O Sabaylı bu qalası var ha. O Sabaylı qalasının yanında böyük gəmilər dururdu və oradan balaca lotkalara vururdu malı və mal gəlirdi. Harada o şofer klubu var. Zemmişəsi, keçmişdə Zemmişəsini də əzləyib. O əmərbaşı bu tranşı idi, yəni suna. Onlar suna gəlirdilər, qoyurlar. Onda qoşu qala qapısının aşağı hissəsi yox idi. Ancaq divar idi. Bağlı idi küçə. O küçə soru alındı. Bu avtorealizat soru gəlir. Oradan verirlər o yemeği zadı hamısını verirdi içəri şəhərə. Bu deməli şərq qapısı. Bir var qərb qapısı. Qərb qapısı indi Şırmanşahlar sarayının yanına gedəndə çıxanda biz çıxırıq şəhərə. İstiqlal ət küçəsində və bu da içəri şəhər metrosu. O qərb şeydir, dərvazasıdır və Şah Abbas qapısı, amma ki, içəri şəhərdə Şah Abbas qapısı demirlər. Nəsə bu at yapışmadı. Onun üçün onu deyirlər, yettək qalı qapısı ya qərb qapısı deyirlər. Sonra ondan aşağı biz düşdük, biz görəcəyik cənub qapısı ya Salyan qapısı. Görsünüz necə iki adları var. Bu Salyan qapısı düz çıxır qübrinatı bağını və ən əsas da biz gəlirik nəyə? Mən 4 dənə dedim də. Biz gəlirik ki, o 2 dənə bizdə lotkalar üçün var idi belə kanallar. Kanallarla o necə Venesiya biz gəlir çıxmırıq. Hələ belə Venesiya kimi. İndi o bir dənə kanalı mən istəyirdi. Düzdür, Aziz Əliyevlə, Zemin küçəsi ilə. Bu kanal idi, bu suna dolu idi. O burası qubernator bağını, yəni ki, baxırdı, Salyan qapısına baxırdı. Və oradan da gəlirdi lotkalar. Və demək olar ki, biz nə görürük indi gözlə? Gündüz, gecə, bir də var içəri şəhər altında, içəri şəhər var. İçəri şəhərin ən qədim məhəllələrindən biridir Seyidlər məhəlləsi. Mürməsum ağanın evi də məhz elə bu məhəllədə yerləşir. Hal-hazırda qarşısında durduğumuz bu ev ziyarətgaha çevrilir. Vaxtı ilə içəri şəhərdə 28 məhəllə olub. Burada şərq memarlıq üslubunda tikilmiş məscidlər, karvansaraylar, hamamlar və digər abidələr içəri şəhəri bayır şəhərdən ayırır. Şəhərə daxil olan zaman ayrı bir dünyaya insan aparır. Orta əsrlərin cangavərlik dövrünün ruhunu hiss edirsən burada. İçəri şəhər bir məbəd olub qabaqları. Yəni, Qız Qalası məbəd olub, atəşpərəstlər məbədə olub. Dünyanın çox yerlərinə atəşpərəstlər burada ibadətə gəlirdilər. Və Qız Qalasının ətrafında infrastruktur yarandı. Yəni, orada kərvansaralar, sonra yeməkxanalar, zatlar. O ilə də şəhər salındı, Bakı şəhəri. Bizim eramızdan əvvəl idi o. Qala divarları, iki dənə qala divarları var idi. Biri daxili, biri bayır qala divarları. Onları sökdülər 19-cu əsrin ortalarında və onda bayır şəhər yarandı. İçəri şəhər memarlığını taclandıran Şirvanşahlar Saray kompleksidir. Şərq memarlığının ən gözəl örnəklərindən sayılan qala divarları ilə çevrələnmiş şəhərin abidələri öz orijinallığı və təkrarsızlığı ilə bəşər mədəniyyəti inciləri sırasında xüsusi yer tutur. Biz
sizinle İçəri şəhərin dünya əhəmiyyətli abidələrindən biri olan Məhəmməd Məscidinin qarşısındayıq. Məhəmməd Məscidinin tikilmə tarixi əsasən 11-ci əsrə, 1078-1079-cu illərə təsadüf edir. Və bu məscid İçəri şəhərdə yerləşən 4 minarəli məsciddən biri hesab edilir. O zamanlar Məhəmməd İbn Əbubəkir şəhər hakimi olmuşdur və o, yerli əhali ilə hökmdar arasında bir vasitəçi hesab edilərdi və Məhəmməd İbn Əbubəkir Tacirlər Gildiyasının başçısı olmuşdur. Bu məscid eyni zamanda xalq arasında Sınıqqala adı ilə çox məşhurdur. Bu da səbəbsiz deyildir. 1723-cü ildə Rus generalı Makyushkin Bakıya gələn zaman o Xəzər dənizindən, top mərmilərindən qədim şəhəri 3 istiqamətdə atəşə tutanda məscidin möhtəşəm minarəsinin bir hissəsi dağılmışdı. Sonradan bu minarə əsasən 19-cu əsrin ikinci yarısında yenidən bərpa edilmişdi. Elə o zamandan da xalq arasında bu məscid Sınıqqala adı ilə tanınır. Şirvanşahlar saray kompleksinə şah sarayı, divanxana, minarəli məscid, Şirvanşahlar ailəsinə məxsus türbə və 1450-ci ildə saray alimi Seyid Yahya Bakuvinin şərəfinə tikilmiş türbə daxildir. Xalq arasında dərviş türbəsi kimi tanınan Seyid Yahya Bakuvinin məqbərəsi sarayın cənub hissəsində yerləşir. Şirvanşahlar dövrü təkcə içəri şəhərin deyil, bütövlükdə Bakının inkişafında mühüm rol oynamışdı. Bu dövrün tarixi memarlıq abidələri sağlam bir şəkildə günümüzə gəlib çatmışdı. 1420-ci ildə Şirvanşah 1. Xəlullahın zamanında inşa olunan sarayın tikilişi isə 30 il ərzində tədricən hissə-hissə davam etmiş və nəhayət 1585-ci ildə Şimal Darvazasının inşası ilə başa çatmışdı. Biz hal-hazırda sizinlə Şah Məscidinin içərisindəyik. Məscidin üzəri çox sadədir, burada heç bir bəzək elementi yoxdur. Lakin biz sizinlə məscidin minarəsini görürük və minarənin hündürlüyü 22 metrdir. Və minarənin yuxarı hissəsində azantı üçün nəzərdə tutulmuş bir eyvan şərətə vardır. Və burada biz sizinlə bir kitabə görürük və bu kitabədə deyilir. Bu minarənin ucalmasını Şirvanşah 1. Xəlullah əmr etdi. Allah onun hakimiyyət və səltənətini uca eləsin. Və biz sizinlə məscidin sağında və solunda dərin oyuqlar gördük. Bu oyuqlar qədim zamanlarda məscidə gələn insanların ayaqqabılarını çıxardıb qoyulması üçün nəzərdə tutulmuşdu. Ümumiyyətlə, İslam dilində ayaqqabıları çıxarmadan və yaxud dəstəmaz almadan məscidlərə giriş qadağan idi. Şah məscidinə giriş 3 qapıdan ibarətdir. Hazırda bizim sizinlə girəcək olduğumuz bu qapıdan qədim zamanlarda yalnız kişilər ibadət üçün məscidə daxil olurdu. Və biz sizinlə məscidin içərisində gördüyümüz böyük qapıdan isə qədim zamanlarda hökmdar və onun yaxın ailə üzvləri məscidə daxil olurdu. Orta əsr İslam mədəniyyətinin nadir nümunələrindən olan hamamxana binası Şirvanşahlar Sarayının xüsusi maraq doğuran tiklillərindəndir. Hətta Avropalı səyyah Lerx 1733-cü ildə Şirvanşahlar Sarayında olarkən heyranlığını gizlətməyərək hamamxana haqqında fikirlərini qələmə almışdı. Tikilmə tarixi əsasən 17-ci əsrə təsadüf edir. Bunu türk səyyahı Övliya Çələbi də öz səyahətnaməsində qeyd etmişdir. O 1647-ci ildə Bakıda olmuşdur və səyahətnaməsində yazıya almışdır ki, qədim şəhərdə, içəri şəhərdə 3 hamamda olmuş. Onlardan ən diqqətə layiqinin məhz yeraltı hamam, Mirzəxan hamamı olduğunu söyləmişdir. Bu hamamı uzun müddət
müddət torpaq qatları altında qalmış və əsasən 2016-2018-ci illərdə aparılan arxeoloji tədqiqat işləri nəticəsində aşkara çıxarılmışdır. 2018 və 2019-cu illər ərzində abidədə bərpa işləri həyata keçirilmiş və gördüyünüz kimi müasir dövrümüzdə hamam indiki vəziyyətini almışdır. Hamam bir neçə sayda otaqlardan ibarətdir ki, bu otaqlara soyunma və yuyunma otaqları daxildir. Bizim girdiyimiz ilk otaq məhz soyunma otağı aid idi və orada hamama gələn hər bir şəxs məhz hamamçı tərəfindən həmin otaqda qarşılanardı. Digər otaqlar isə əsasən yuyunma üçün nəzərdə tutulmuşdur. Gördüyünüz bu mərkəzi əsas otaq külxanaya daha yaxın bir yerdə yerləşdiyi üçün burada temperatur daha yüksək olardı. Külxana əsasən hamamın arxa hissəsində yerləşər. Külxanada kömür və yaxud neftlə isidilən su gördüyünüz baxın bu hovuzların içərisinə töküldükdən sonra insanlar tərəfindən istifadə edilərdi. Şamaxı qapıları və ya Qoşaq qala qapıları. Bura içəri şəhərin əsas giriş qapılarından biridir. 19-cu əsrin sonlarına kimi həm də Şah Abbas qapıları adlanan bu qapılar Bakı qalasının yeganə girişi olmuşdur. Bu Qoşa qalası xüsusi bir öz tarixi var. Çünki bunun bir dənə qapısı var idi. O da Şamaxı qapısı ya Şımaq qapısı. Onun iki dənə adı var, Şımaq qapısı. Bu iki ikincisini. Onu qoydular, demək olar ki, 1898-də, 12-də. 98-də bunu uşaqçılar. Çünki ondan da qaba ehtiyac var idi ki, bu tək qala qapısı, yəni biz tanıyırıq da, içəri-içəri metrosu. Bu da tək qala qapısı. O çatdırmırdı. Çünki böyük bir abarot var idi. Axı, biz bu qapılar çıxırın hara? Şimala çıxır və Şeytan Bazarı. Görün, şeytan bazarı. Hər şəhərdə türklərdə şeytan bazarı var. Çünki o yerdəki bazar olur, o yerdəki çox adam olur, orada şeytan olur. Onun üçün şeytan bazar deyirlər. Şəhərin qədim yaşayış yeri konkret olaraq sahilə yaxın, məhz ən qədim yazılı memarlıq abidəsi olan Məhəmməd Məscidi, Qız qalası yerləşən ərazi və Bakı buxtası olub. Qız qalası standart olaraq 12-ci əsr təsdiq olunub inşa tarixi, yəni 800 il təqribən yaşı var. Amma biz bilirik ki, Qız qalası ondan əvvəlki olan daha qədim tikintinin bünövrəsi üzərində inşa olunub. Bu da UNESCO-nun rəsmi səhifəsində qeyd olunub. Hətta UNESCO qeyd edir ki, həmən daha qədim olan tikinti inşa olunub 7-ci əsrdə eramızdan əvvəl, 2700 il bundan əvvəl. Bu bizim üçün çox önəmli məlumatdır. Ona görə ki, UNESCO bunu qeyd etməklə razılaşır ki, içəri şəhərin ərazisi çox qədim, olduqca qədim bir məkandır. Bu, bizə çox vacib olan məlumatdır ki, turistlər bizdən soruşanda ki, içəri şəhərin ərazisi nə vaxt məskunlaşıb. Biz UNESCO əsas olaraq deyirik ki, 7-ci əsr eramızdan əvvəl. Bir az Qız qalasının fiziki xüsusiyyətlərindən danışaq. İçəri şəhər dövlət tarixi memarlıq qoruğu abidən restorasiya zamanı Avstriyadan bir mütəxəssis cəlb etmişdi, Erich Pummer. Və onun təhlilinə görə 20 min ton daş istifadə olunub, əhəngi daşı ki, bu qalanı inşa etdirsinlər. Qız qalasının funksionallığı haqqında nə kimi təyin edilmişdir, nə kimi inşa etdirilmişdir, müxtəlif fərziyyələr mövcuddur. Müdafiə qalası, bunu ondan sübut edirlər ki, birinci mərtəbədən ikinci mərtəbəyə qədər piləkənləri olmayıb və divarların qalınlığı 5 metrdir. İkinci fərziyyə isə deyilənə görə rəsədxana kimi istifadə olunurdu, yəni müxtəlif ulduzlara, bürcələrə baxırdılar. Üçüncü isə Zərdüşt məbədi olub, deyilənlərə görə əsaslandırırlar ki, Davud Axundov məsələn ki, 1964-cü ildə Qız qalasının yaxınlığında ibadətgah
Zərdüştlərə aid olan ibadətgah aşkarlanmışdı arxeoloji qazıntılar zamanı. Gördüyünüz kimi müxtəlif alimlər müxtəlif fərziyələri irəli sürürlər. Qız qalası haqqında irəli sürülən ziddiyyətli fikirlər fonunda tək bir gerçək var. Əsrlər boyu müxtəlif döyüşlərdə zədələnən, yad ellilərə qarşı məğrur duruşunu itirməyən Qız qalası İçəri şəhər qala divarları ilə bərabər hər zaman şəhərin müdafiəsinə xidmət edib. Maddi mədəni irsimizin daşıyıcısı olan İçəri şəhər bugün tarix memarlıq qoruğudur. UNESCO-nun Ümumdünya İrsi siyahisinə daxil olan İçəri şəhər abidələri həm də Azərbaycan memarlığının inciləridir. İçəri şəhər haqqında söhbətimiz isə hələ bitməyib. 32-dən birinin növbəti sayında görüşmək ümidi ilə salamat qalın.